Erməni vandalizmlə məruz qalmış tarixi abidələrimizin bərpası istiqamətində də işlər davam etdirilir. Ağdamda Pənah Ali xanın imarət kompleksində və Ağdam Cümə məscidində təmir bərpa işləri aparılır. Növbəti il ərzində bu işlərin tamamlanması da gözlənilir. Qarabağ dedikdə həm də öz etibarlığı, dözümlülüyü ilə məşhur olan yaraşıqlı və vəfalı Qarabağ atları da yada düşür. Azərbaycanın milli sərvəti olan Qarabağ atları dünyanın ən qədim mədəni cinslərindən biridir və tarixən müxtəlif beynəlxalq müsabiqələrdə mükafat qazanıb. Ağdamın Eyvazxanbəli kəndində vaxtı ilə mövcud olmuş məşhur atçılıq zavodunun ərazisində öz tarixi yerində yenidən atçılıq nəsillətvermə mərkəzi inşa olunacaqdır və bu da öz növbəsində rayona gələn turistlər üçün maraqlı əyləncə mərkəzinə çevriləcəkdir. Hal-hazırda bu istiqamət üzərində layihələndirmə işləri davam etdirilir.